sarò come un pimentero a di cagione. Sarı kız, periyan yoran, la plaza da sponsarı kız, periyan yoran, la noti bankardan.
sana dön derdi. Çin Çin'e dolman deli ben, sana dön derdi. Magar ne zulmi Hatice, kaçamam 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 derdi. Evet, yeni bir yayınla hep birlikteyiz. Taliş kardeşlerimizden profesör, tarihçi Gambarov Baldadaş vardır. Onunla ilgili sohbetimiz olacak. Birinci derecede sorularımız arasında Rusya'da profesör, tarih profesörü olan Gambarov Baldadaş kimdir? Bugüne nasıl gelmiştir? Daha sonra birçok başka sorularımız da olacaktır. Zazalarla talişlerin birbirini tanıması, Azerbaycan'a Türkler ne zaman gelmiş, taliş dilinde eğitimi, çeşitli sorular soracağız. Evet, Bra, hoş geldiniz yayınımıza. Çok sağ olun, minnettarım. Mənə də xoşdur sizlə görüşmək, tamaşaçılarla, sizin tamaşaçılarınızla görüşmək. Minnettarım. Sağ olun, var olun. Tabii önce sizi tanıyalım. Önemli bir kariyeriniz var. Bir akademisyensiniz, bir tarihçisiniz. Taliş halkından bir kişi olarak nerede büyüdünüz? Hangi okulları okudunuz? Şimdi ne yapıyorsunuz? Kendinizi tanıtır mısınız? Çok sağ olun. Talışca deyirlər ki, Xadır Ruziva bu. Allah razı olsun. Mən Gənbərov Baldadaş 30 ildir talışları öyrənirəm. Öz xalqımı öyrənirəm. Öz xalqımla bərabər deməli öz xalqını dərindən ətraflı öyrənmək üçün qonşu xalqları da məcburən öyrənməyə başlamışam. Deməli Evet, arkadaşımızın yayını biraz zayıftır kaldığı yerden. Şimdi biraz da tekrar yayına katılacak. Arkadaşımız güzel bir insan. Kendisi bir tarihçidir. Buyurun. 1962 yıl dekabrında ben Azerbaycan'da Astara rayonunda Tülegüven kendinde anadan olmuşam. Əskərlikdə, yəni hərbidə, Belarusiyada, burada Minskdə, o dövrdə SSR-nin dövründə, yəni Şuravinin dövründə burada əskərlik elədiyimə görə burada oxumuşam və dili öyrənmişəm. Hal-hazırda da burada universitetdə işləyirəm. Talışlarla bağlı çoxlu mənim işlerim var. Talışların en kadim dövrdən ta indiye kadar öz xalqımı, özümü öğrenmeye həmişə çalışmışam ve bununla mən Evet, sayın konuğumuzun yayınında biraz sorun var. Biraz da katılacak yine. Bununla mən çox sevinirəm ki, öz xalqımı, özümü öyrənirəm və insan nə qədər öz xalqı haqqında çox bilsə, bir o qədər də o öz xalqına, özünə hörmət eləyir və nəinki özünə hörmət eləyir, başqaları da, ətraf da ona böyük hörmətlə yanaşır. O mənada mən çox şadam ki, talışlarla bağlı düzdür, bundan təqribən 17-16 il bundan qabaq zazaları öyrənməyə başlamışam. İndi mən zaza xalqının nümayəndəsi ilə indi talışların zazalarla bağlı tarixindən söhbət etmək istərdim. Mən çox buna sevinirəm.
Tabii bu konuda burada kısa bir açıklama yapabilirsin. Biz de seviniriz ki siz tarihçisiniz. Zaza ve Talişler'in tarihinde de bahsedebilirsiniz. Yayınımız uzun süredir, problem yoktur. Onun için istediğin şekilde sansürsüz konuşabilirsin. Buyurun. Evet değerli dostumuz, gene düştü. Bir pro şeysinden bir sorun var. Evet. Kaldığınız yerden devam et, buyurun. Ha, ben isterdim Talışlar kimdi bu hakta danışım. Buyurun. Deməli, düzü ilk növbədə mən eləməz burada əskərlikdə olanda məndən elə bizim öz azərbaycanlılar soruşdu ki, mən birinci dəfə eşidirdim ki, siz talışsınız. Dedim, yox, mən azərbaycanlıyam, ancaq talış dilini bilirəm. Və elə alındı ki, elə bizim öz azərbaycanlılar burada Minsk şəhərində ilk dəfə məndən bunu ciddi şəkildə mən belə başa düşdüm ki, talışlar azərbaycanlı da biz desək, ancaq talışlar bir xalqdır. Mənə dedilər ki, sən talışca bilirsənsə, sən azərbaycanlı yox, sən talışsan. İndi o dövrdə Azərbaycanda hələ Sovet dövrü idi. Azərbaycanda talışlar kimdi, ləzgilər kimdi, avarlar kimdi, o qədər də dərindən öyrənmirdilər və buna yəqin ki, böyük dövlət olduğuna görə hər halda belə maraq da az idi. Nəyə görə? Çünki həqiqətən Sovet hökumətin dövründə elm çox dərin də olsa, ancaq xalqlar haqqında çox da məlumat verilmirdi. Yəqin ki, bu dövlətin siyasətindən asılı idi və nəhayət elə alındı ki, bu talışların kim olmağını mən yavaş-yavaş dərk elədim. Və elə alındı ki, mən burada tarix fakültəsində oxuyanda mənim bir müəllimlərimdən biri məndən soruşdu ki, tarixşünaslıqda belə bir elm var, tarixə köməkçi elmlər. Orada numizmatika, sonra ölkəşünaslıq, arxitektura, sonra arxeologiya və s. və s. orada fənlər var və məndən soruşdu ki, heç bir suala məndən soruşmadı cavabı, məndən soruşdu ki, sən Azərbaycan aralısan, dedim ki, mən azərbaycanlıyam. Dedi ki, bəs sən azərbaycanlı deyilsən axı, düzü mənim üçün bu qəribə gəldi. Dedim ki, necə, yəni, mən azərbaycanlı deyirəm, siz onu çox bilirsiniz, yoxsa mən çox bilirəm. Bu müəllimə qayıdıb mənə dedi ki, yox, sən azərbaycanlı deyilsən, hansı rayondansan. Düzü mən bu azərbaycanlılardan eşitmişdim, ancaq elmi dairədə bunu eşitməmişdim. Bu birinci dəfə idi mənim üçün. Mən dedim ki, mən Lənkərandayam. Dedi ki, Lənkəranın harasındansan. Mən bunu ümumi dedim, yəni Lənkəran böyük yer olduğuna görə, həm də Lənkəran böyük şəhər olduğuna görə bizim zonanın, mən dedim Lənkəran. Deyir, Lənkəranın hansı kəndi, harasındansan, mən qayıb dedim, yox, mən Lənkərandan yox, mən Astaradanım. Bəs belə bir kənd. Hə, qayıb dedi ki, sən talışsan, dedim ki, hə. Dedi ki, talışlar kimdir? Elə siz necə sual vermişsiniz mənə? Mənə dedi ki, talışlar kimdir? Dedim ki, necə, talışlar Azərbaycanlılardır. Dedi, yox. Sən əgər bu suala cavab verməsən, mən sənə qiymət yazmayacaq. Mənim üçün əsas deyil, bu fəndən sən nə isə yazasan. Çünki o sonra mənə izah elədi ki, deməli, mən getdim bir həftə, həftə yarım oturdum, oxudum, öyrəndim, haradasa kitablar tapdım
Ve ben geldim ona neyse danıştım. Mənə dedi ki, mənə bir qiymət yazdı. Dedi ki, get öz xalqını öyrən. Sənin xalqın talışlar tarixi xalqdır. Sən gərək tarix müəllimi ola ola, tarixçi ola ola, mənlə müəllimlik oxuyurdum. Sən gərək öz xalqını bilməsən, sən həyatda heç kimə xeyir gətirməyəcəksən. Sən əgər bilmirsən öz xalqın talışlar kimdir? Talışlar, mənə belə də dedi, talışlar tarixi xalqdır. Tarixdə böyük rolu onların olub. O mənada mən başladım yavaş-yavaş talışlar haqqında ədəbiyyatlar yığmağa, onlar haqqında öyrənməyə və elə alındı ki, mən deməli, öz balaca elmi işlərimdə, hələ tələbə olanda talışlarla maraqlanmağa başladım, onlar haqqında yazmağa başladım. İndi mən deyə bilərəm ki, talışlar bir böyük xalqdır, onların deməli, sayı nə qədərdir, bu çox belə böyük suallar gətirir. Çünki məsələn Clifton, Amerika alimi Clifton, axırıncı onun deməli elmi məqaləsi o talış dilini və dialektlərini öyrənib bu Azərbaycan Respublikasında İran Azərbaycan talışlarının yox. O səhv eləmirəmsə 500 minə yaxın talışların sayı deyil. Düzü cürbəcür, ancaq Azərbaycanda rəsmi deməli hesablamalarda isə göstərilir 100 minə qədər. Ancaq Rusiyanın mən ən böyük rəqəm, mən yəni ən kiçik və ən böyük rəqəmi demək istəyirəm. Deməli Rusiyanın səhv eləmirəmsə o kitabın adı belə idi. Narodı Rusiyi, orada talışlar haqqında da məlumat verilirdi. Düzü orada yazılıb ki, o kitab indi də məndə var, talışlar 10 milyon xalqdır. 10 milyon düzü mənim üçün də qəribə gəldi bu və bu rəqəm hardan götürülüb. Və belə bir rəqəm də var talışlar haqqında. Yəqin ki, ruslar o həmin o əsəri, o statyanı kim yazıb, onun altında o adamın qeydi də yox idi. Bu ensiklopediya şəklində bir kitab idi. Orada bu rəqəm yazılmışdı. Talışlar ümumiyyətlə götürəndə çox qədim xalqdır. İlk dəfə ədəbiyyatlarda onlar haqqında akademik Marda yazır, akademik Bartolda yazır ki, talışlar haqqında daha doğrusu ilk o termin, talış termini 5-6. Əsrlərdə bizim eranın 5-6. Əsrlərində deməli Makedoniyalı İskəndər haqqında əsərində həmin əsər çox qabaq yazılıb, ancaq həmin əsər erməni dilində tərcümə edəndə erməni avtoru orada talış sözü də əlavə edir. Yəqin ki, indi orada talış termini nə ilə əlaqədar? Çünki mən həmin o kitabı görməmişəm. Ancaq onun haqqında yazılanı eşitmişəm. Ancaq talışdan bir jurnalist də deməli, təqiqən bir 15, bəlkə də bir 20 il bundan qabaq bir məqalə yazmışdı, statya ki, talış sözü deməli Telusina sözü ilə bağlıdır. Telusina isə media tarixi, akademik İqrar Əliyevin media tarixində bu haqda qeyd olunur. Bu isə eramızdan əvvəl təqribən 7-8. Əsrdə deyir, həm eyni zamanda Telusina və onun talış sözün əsas olduğunu deməli professor deməli Diakonov da yazdı. Ümumiyyətlə talışlar götürəndə hal-hazırda talışlar geniş bir ərazini əhatə edir. Deməli talışlar hal-hazırda Bakıda da, Bakı şəhərində də, Qumqayıt şəhərində də, Azərbaycanın başqa şəhərlərində də
çox yaşayır. Mən hələ Azərbaycanını nəzərdə tuturam. Və eyni zamanda onlar Astarada, Lənkəranda, Lerikdə, Masallıda, Cəlləbadda da bəzi yerlərdə, Yardımlıda da kompakt şəklində bir yerdə yaşayırlar. Talışlar İranda da deməli kompakt bir yerdə yaşayırlar. Mən İranda olanda talışların böyük bir ərazidə və onların bir-biri ilə bağlılığı, bir-biri ilə əlaqə saxladıqlarına şahid oldum. Və Rudbar Ramsar təqribən Astaradan bir 300 kilometrə yaxın, ümumi götürəndə isə talışlar təqribən bir 500 kilometr uzunluğunda məsafədə kompakt şəklində yaşayırlar. Mən belə qənaətə gəldim, gördüklərimi, gəzdiklərimi nəzərə alaraq təqribən bir 500 kilometr talışlar uzununa, eyni isə çox azdır, çünki talış dağlarının o ətəyində talışlar vaxtı ilə baxmayaraq Azəri cəmiyyətində yaşayırlar. İndiki, belə deyək, İran Azərbaycanda, həm də indiki Azərbaycanda ancaq hal-hazırda talışlar ancaq talış dağından deməli Xəzər dənizinə tərəf yaşayırlar. Talışları ümumiyyətlə üç yerə bölürlər. Onları nəyə görə bölürlər? Həm sifət quruluşlarına görə, yəni antropoloji cəhətcə, həm onların mədəniyyətinə görə, həm dillərinə görə və digər deməli faktlara görə onları üç yerə bölürlər. Deməli, cənub talışları Rudbardan, mən gördüklərimi deyirəm, Eskülək kəndi, sonra talış məhəllələri İranda, həmin orada yaşayan talışları, mən daha demirəm Tehranda, onlar kompakt şəklində, hətta bu yaxınlarda səhv eləmirəmsə, deməli, Tehranda bir deməli, xiyaban da onların adına verdilər. Yəni, talışlar Rudbarda, Ramsərdə, talış məhəllələrində və yaxud Lahicanda, sonra Şəftdə, Şəft bütün talışlardır. Orada məhəllələr yox, Şəftdir, sonra və digər bu zonada talışlar kompakt şəklində yaşayırlar. Bu talışlara biz elmdə deyirik cənub talışları. Bir də şimal talışları. Şimal talışlarına biz aidik. Azərbaycanda yaşayan talışlardır və talışlar təqribən təkcə mən dediyim Bakıda, digər şəhərlərdə, Sumqayıtda və bir də bu rayonlarda yaşayanlar yox, həm də talışlar Azərbaycanda təqribən 20 neçə kənd var, hansı ki o kəndlərin adları elə talış adı daşıyır. Onlarda da deməli keçmişdə çoxlarında talış dilində danışıblar, hal-hazırda isə ancaq həmin toponomika onların üstündə qalıb. Onu da deyim ki, talışlar indiki Qarabağın ərazisində də belə bir talış kəndi, yəni tez-tez siyasətdə eşidilir. Çünki həmin kənd məhz Qarabağ ərazisində yerləşir. Mən onu da deyə bilərəm ki, talışlar vaxtı ilə Qarabağda deməli talış məlikliyi olub, orada talışlar yaşayıblar və talış dilini indiki talış dilində orada danışıblar. Lakin siyasi hadisələrlə bağlı həmin talışlar ya xristianlığı qəbul ediblər, qalıblar orada. İndi orada özünə talış deyən yoxdur və yaxud oradan köçüb indiki talışa gələnlərdir. Yəqin ki, Masallı zonasına, Lənkəran zonasına və yaxud Astara zonasına onlar köçüb gəliblər. Çünki mən həmin Azərbaycan kəndlərində, o talış kəndlərindən, o insanlarla görüşəndə onlar mənə deyirlər ki, biz məsələn
Astaranın Ərkivan kəndindənik və yaxud Astaranın Artuba kəndindənik və yaxud Lənkərandanıq biz. Yəni belə-belə faktlar var, hansı ki mən talışlar haqqında bu materiallara, bunlara rast gəlmişəm. Üçüncü hissə isə talışlar orta talışlardır. Orta talışlar deməli əsasən Asalem, Taleş şəhəri bu zonadandır. Həmin talışların dilini həm şimal talışlar başa düşür, həm də cənub talışlar müəyyən, daha yaxın onlaradır və başa düşürlər. Ancaq mən onu da deyim ki, dilə aid cənub talışları, deməli şimal talışları, biz talışları eşidəndə paçdi başa düşmürlər. Bir-birini başa düşmürlər. Bu nəyə görədir? Bunu mənə bizim bir talış var, hüquqşünasdır, Ataxan Əbilov. O mənə bir neçə dəfə dedi, o mənə qayırdı, dedi ki, bu 200 ildə, çünki 200 ildir Sovet hökuməti, Rus imperiyası həmin bu torpaqları İranla bölüb və biz talışlar hal-hazırda Azərbaycanın tərkibindəyik. Bəs niyə biz bu 200 ildə biz talışlar, bu cənub talışlarını başa düşmürük? Ancaq bunun sirri ayrı şeydədir. Çünki cənub talışları ayrı sivilizasiyaya yaxındır. Ayrı dilə, ayrı da hətta dövlətlərə aidiyyatı olub tarix boyu. Ancaq cənub şimal talışları isə ayrı dövlətə, ayrı siyasi qurumlara aidiyyatı olub. Biz ilk dəfə biz talışlar birləşmişik Midiyanın dövründə. Midiya imperiyası, kiçik Midiya Atropatenanın dövründə və bizdə dil eynilik alınıb. Yəni bir eyni zamanda İran dilində, indiki talış dilində danışırıq. Baxmayaraq şərtdə də deyirlər ki, biz talışıq, ancaq biz də talışıq, ancaq dil çox çətindir. Bu həm də ondan irəli gəlir ki, talışlar cənub talışların əsasən mədəniyyətində, əsasən dilində deməli onlara təsiri əsasən elamların təsiri olub, əsasən deməli şumerlərin təsiri olub. Əgər şumerlərin təsiri təqribən belə desək, əgər 10-15% isə cənub talışlarına, ancaq şimal talışlarına belə deyək, bəlkə də 3%, 2%, 1%. Hətta o sözlər də, şumer sözləri və yaxud elam sözləri, semit sözləri də bizim şimal talışda çox azdır. Bu, ona görə də bu, deməli, tarixi səhnəsində talışların bir-birindən dil ayrılığı, dilin bir-birinə, bizim bir-birimizi başa düşməməsi səbəbi məhz bundadır. Ancaq biz bunları öyrənməliyik. Biz nə qədər bunları, bu belə telləri, tarixi telləri öyrənsək, biz o qədər də bu problemlər bizim üçün azalar və talışlar daha bir-birinə, dilləri də bir-birinə yaxınlaşar. Burada həm də mən ona deyim ki, fonetik deməli, leksikada fonetik problemlər var və o mənada bunların da uzun müddət bir-biri ilə danışmaması, ünsiyyətdə olmaması bunun da böyük təsiri olub. Mən qısaca belə danışa bilərəm. Ayrı sual varsa buyurun. Çox təşəkkür edərim. Peki, şimdi talişlər nə istiyor? Talışlar hal-hazırda Azərbaycan Respublikasından yəqin ki, mən başa düşürəm. Son zamanlar talışlar, belə deyək, son 2 ildə çox aktivləşiblər. Həmişə talışlar aktiv olub, ancaq bu internet resursları aktiv istifadə edərək talışlar talışların belə deyək cəmiyyəti atiş talışların ictimai cəmiyyəti deməli var və bu düzü mən də öz payıma deyirəm çox talışlar haqqında eşitmişdim, kitablarda oxumuşdum, burada onlarla tanış oldum. Bu çox böyük yaxşı vasitədir.
Talışların bu İctimai Şurası'nın programında belə deyək, öz mədəniyyətini öyrənmək, öz dilini öyrənmək, səhv eləmirəmsə son zamanlar talışların bu mədəni avtonomiyasını məsələsini qabağa qoyurlar. Düzü mən tarixçiyəm, mən hesab edirəm, əsasən mən tarixlə məşğulum. Hər adam öz işi ilə gərək məşğul olsun. Mən də hesab edirəm ki, mənim vəzifəm əsasən talışların tarixi ilə məşğul olmaqdır. Və mən bu atişdən istifadə edib talışların tarixini mən təbliğ edirəm, öyrənirəm, özüm də öyrənirəm. Evet, arkadaşımızın interneti zayıftır. Birazdan gene yeniden girer. Bizimle birlikte olur. Evet, geldi arkadaşımız. Şöyle. Ha, talışların tarihini ben özüm de öğrenirim, hem de təbliğ edirəm. Bu mənada bu büyük işti. Qaldı ki, ayrı talış cəmiyyətləri də var. Onlar hesab edir ki, dövlət qurmaq lazımdır, avtonomiya yaratmaq lazımdır, siyasi arenada aktiv iştirak etmək lazımdır. Bu da yaxşı işdir. Ancaq talışlarda elə bir məsəl var ki, gərək elə istifadə edəsən ki, həm siyasi arenadan, həm iqtisadi arenadan, həm mədəni arenadan, həm də bu internet resurslarından, yəni o insanlar hansı ki, belə deyək, o aktiv insanlar, onlardan gərək istifadə edəsən. Mən belə hesab edirəm ki, bu talış cəmiyyətlərindən, talış resurslarından, imkanlarından elə gərək istifadə edək, özümüzü belə deyək, küncə gərək özümüzü gərək tupikə, dalana gərək çevirməyək. Yəni, bütün imkanlardan istifadə edib, çox da radikallaşmaqdan deməli, xeyir yoxdur. Mən belə hesab edirəm ki, bu imkanlardan istifadə edib, cəmiyyətlər də yaratmaq lazımdır, radioda yaratmaq lazımdır, televiziyana da yazmaq lazımdır, kitablar da yazmaq lazımdır ki, insanlar təqribən, yəni evolyusiya şəklində inkişafa getsin. Mən revolyusiya, yəni belə deyək, inqilabın tərəfdarı deyiləm. Mən belə qısaca deyə bilərəm. Düzdür, talışların Rusiya ərazisində çox aktivdirlər. Onlar, səhv eləmirəmsə, cəmiyyət də yaradıblar. Rusiyada onları, mən eşitdiklərimə görə onları dəstəkləyirlər və onlar çox aktivdirlər. Öz cəmiyyətləri var, həmin cəmiyyətlərlə bağlı onlar tez-tez deməli internet resurslarından istifadə edib deməli televiziyada yaradıblar. Hərdən bir məni də çağırıb, mən sırf ancaq talışların tarixi haqqında orada da adətən çıxış edirəm. Evet, Sayın Baldadaş, tabi Zazalarla talişlerin kaderi birbirine çok benziyor. Yani Zazalar bir devleti yoktu, toprakları işgal edilmiş, bayrakları yok olmuş, birliği dağıtılmış. Şimdi bu durumda Zazalar da işte ben Zaza dilini, kültürünü geliştiriyorum deme havada su dövmektir. Yani devlet buna izin vermiyor. Günden güne asimilasyon oluyor. Şimdi ben bağımsız pencerede baktığımızda talişler için böyledir. Talişler kendi devletini kurmadan, bizim görüşümüz, yani ben görüşümü söylüyorum tabii, size saygı duyuyorum. Talişler kendi devleti olmadan talişlerin kültürünü, dilini, tarihini geliştirmesi mümkün değil. Çünkü demokratik bir Azerbaycan yok. Talişlerin toprakları işgal edilmiş. Talişlerin tarihi
değer taşıyan binaları da dahil tahrip edilmiş. Bunların ormanları yakılıyor. Talişlerin gazetecileri gözaltına alıyor. Talişlerin yurtseverleri sürgünde yaşıyor. Yani böyle bir durumda Talişlerin bu şekilde devam etmesi halinde burada bir asimilasyon eriyip gidecek. Yani buna demokratik bir ülke değil ki siz kültürünü, dilini savunasınız. Yani Talişler de Zazalar gibi asimilasyona kurban olacaklar bu şekilde. Bu konudaki fikriniz nedir? Demeli ben Alo? İşitirsiniz mi hani? İşliyorum. Güzel sesim var. Buyurun. Demeli belə deyək ki, asimilasiya prosesi ümumiyyətlə dünyada həmişə gedib. Bu düzdür. Hansı xalq asimilasiyaya uğranır, onun üçün daha bu böyük itkidir. Ancaq asimilasiya prosesi həmişə gedib. Məsələn, biz talışlar vaxtı ilə Qafqaz dilində danışır. Bizim bir qismimiz. Əsasən şimal talışları Qafqaz dilində danışıblar. Hal-hazırda isə biz İran dilində danışırıq. Mən hərdən bir bunu deyəndə talışlar hətta məndən küsürlər də. O mənada asimilasiya, yəni bizim qabaqlar hansı dilimizdə danışmağımız artıq asimilasiya uğranıb. Biz talışlar, şimal talışları əsasən Qafqaz xalqıyıq. Rusiyada bizə deyirlər Qafqaz. O mənada tez-tez asimilasiyaya uğrayan xalqlar olur. Biz talışlar da vaxtı ilə eşitirsiniz məni? Evet, işliyorum. Buyurun, dinliyorum. Sesin iyidir. Biz talışlar da vaxtı ilə media dövründə, media dilində media dilinə qədər, media dövlətinə qədər biz ayrı dildə də danışmışız. Yəni, o mənada o dövrdə də biz dilimizi itirmişik. Qafqaz dilini mən nəzərdə tuturam. Hal-hazırda bəli, biz talış dilində, İran dilində danışırıq. Və o dövrdə də biz talışlar, zazalarla eyni xalq olublar. Onun haqqında biz sonra danışarıq. Yəni, o mənada bu böyük fəlakət deyil. Çünki tarixdə belə faktlar çox çoxdur. Yəni o mənada da asimilasiyanın ən böyük problemi xalqın özündədir. Ancaq xalqın belə deyək kütlə, yəni massa əsas o hissə ki var, onlar ümumiyyətlə asimilasiyaya meyillidirlər. Ancaq sizin kimi insanlar, aktiv insanlar xalqın içində çox azdır və məhz onlar siyasi arenada asimilasiya prosesinin qabağında da duranlar onlardır. O mənada, yəni xalqın aktivistlərindən çox şey asılıdır və siyasi vəziyyətdən də çox şey asılıdır. O mənada biz talışlarla zazalar, bəli, asimilasiya uğramışıq, yəni mən onu nəzərdə tuturam ki, biz vaxtı ilə eyni xalq olmuşuq. O haqda biz sonra danışarıq. Ancaq mən danışıram asimilasiya uğraması haqqında. Yəni biz zazalar, talışlarla vaxtı ilə eyni olanda təqribən 8-ci əsrdə. Alimlər onu 8-ci əsrin axırlarına aid edirlər. Yəni əvvəllər gələndən sonra, müsəlmançılıq qəbul olandan sonra ətraf xalqlarda. Ancaq talışlar, zazalar müsəlmançılığı qəbul, uzun müddət qəbul etməyiblər. Və onlar öz ideyalarını, öz dinlərini bütün dünyaya yayıblar. Məsələn, bu xalq eyni xalq, onlara deyiləm xalqı deyilər, dimli.
Hansı ki hal-hazırda zazalar özlərinə də dimli deyirlər. Yəni o mənada bütün İran belə deyək, İran imperiyasına həmin dil, həmin mədəniyyət yayılıb. Ta Hindistandan tutmuş, Tacikistanda, Kaşmirdə, Əfqanistanda, Pakistanda, indiki Türkmenistan'da, Özbekistan'da veyahut indiki Türkiye'de zazalar indiki belə deyək, zazalar təkcə Türkiye'ye yox. Bu evet, arkadaşın kaldığı yerde internet zayıftır. Onun için ikide bir düşür. Kusura bakmayın, bizden kaynaklanmıyor. Bekliyoruz. Tekrar katılacak. Evet. Öz ideyalarını, öz etnoslarını, öz milletini belə deyək, öz xalqını, öz ideyalarını, ideyalarını genişlendirmek için. Ancak vaxtıyla onlar təkcə yaşayıblar. İndiki Mazandaran, Gilyan, indiki Talışdan, Talış ərazisində. Eşdirsin məni? Eşdiyorum, evet. Buyurun, dinliyorum sizə. Bazı mesajlarımız da var, bazı mesajlar var. Onları da okuyacağım sizə. Buyurun, cümleyi tamamlayın. Ben tabii birkaç soru var, onu belirteyim. Boris Talişkin'i yazmış. Öz hukukunu talep etmek sizce radikalizm midir? Bu ne mantığıdır? Siz de ve Ateş aynı şeyleri mi düşünüyorsunuz? Yani diyor ki öz haklarını talep etmek radikalizm midir? Bunu açıklamanızı bekliyor. Yox, mən demədim radikaldı. Dedim ki, onları radikal hesab edirlər. Evet. Ancaq mənim fikrim isə insanları, mənim həm də bu sənətimdir. Elm sahəsi radikallıq sevmir. Yəni o mənada mən hesab edirəm ki, radikallıq yox. Məhz deməli indiki elm sahəsində, təhsil sahəsində, digər sahələrdə mən öz yerimi talışların, mədəniyyətin inkişafında görürəm. Mən ayrı o ki, siz nəzərdə tutursunuz. Evet, ne yazık ki zayıftır internet. Tekrar katılacak dostumuz. Siz nəzərdə tutursunuz ki, talışlar təhsil almalıdır, universitet təhsili talış dilində, məktəbdə talış təhsili. Düzü, mən də onun tərəfdarıyam. Ancaq həm o siyasətçilərin işidir. Mən isə alim olduğuma görə, tarixçi olduğuma görə hamı gərək öz işindən danışsın, öz o gördüyü işlərdən danışsın. Mən o mənada deyirəm ki, kim onu əgər radikal kimsə hesab edirsə, ancaq mən orada özümü görmürəm. Mən özümü görürəm tarixin öyrənilməsində. Peki, teşekkür ederim. İkinci soru, ikinci bir mesaj. Elçin Yusufzade yazmış. Baldadaş Boli asimilasiya korkulu değil mi? Asimilasiya büyük felakettir diyor. Asimilasiya bir taraftan ben bayağı dedim felakettir. O halk için esasen hansı halk asimilasiyaya uğranılır? Daha büyük felaket o halkın aktivistleri üçündür, aktif nümayəndələri üçündür. Məhz ona görə də hər məhz ona görə də hər aktivist öz işini görüb və o işini qabağa vermək lazımdır. Mən siyasətçi deyirəm, mən tarixçiyəm bir də deyirəm. Mən bunu deyim ki, əgər təhsildən söhbət gedirsə, təqribən bəlkə də bir
200 nəfər talışların içində bunu hamı bilir. Mənim tələbələrim də bilir, qonlarım da bilir, qom əqrəbalarım da bilir. Mənim əsas məqsədim pul qazanmaq olmayıb. Öz talışlarımı ma təhsil verib, onları ayrı-ayrı təhsil ocaqlarına aparıb, başqa tək Azərbaycanda yox, Rusiyada, Ukraynada, Belarusiyada, Avropada təhsil alıb və o öz səviyyəsini artırmaqla, mədəniyyəti dərk etməklə talışı, talışın tarixini, talışın mədəniyyətini qabarağa verməklə. Mənim işim budur. Mənim tələbələrim də hamısı aktiv deyil. Tutaq ki, 200 nəfərdən bəlkə də 4, 5, 10-a yaxın tələbə bu işlə həvəslə işləyib və yaxud indi işləyib. Ancaq belə deyək, universitetdə indi hal-hazırda Azərbaycan ekliyoruz. Ancaq evet, Azərbaycanda hal-hazırda universitetdə talış dilində, talış filologiyasını, talış tarixini öyrənmirlər. Mən öz vəzifəm hesab etmirəm ki, mən gedib Azərbaycanda gərək siyasətlə məşğul olum. Belə deyək ki, siz bayaq dediniz radikallıq. Mən bunu demirəm. Deyirlər, buna deyirlər radikallıq və yaxud ekstremizm və s. Bununla məşğul olmaq mən öz vəzifəmi görmürəm. Mən görürəm ki, talışlara təhsil verim, onların gözünü açım, o özünə talış deməyini, o özünə deməli özünə utanmasın, özünə talış deməklə və s. və s. Əksinə mən talış deməklə fəxr edirəm mən bundan, çünki həm də qürur duyuram ki, mən çünki tarixi öyrənə-öyrənə görürəm, həqiqətən talışlar böyük xalqdır, çox mədəni, tarixi bir xalqdır. Yəni, o mənada mən öz vəzifəmi bunda görürəm. Tutaq ki, mən sizlə indi danışım siyasi məsələlərdən, no, bu böyük bir, belə deyək, nəticə mən bunda görmürəm hal-hazırda. Çünki hər adam öz işi ilə məşğulur, mən belə hesab edirəm. Peki, çok teşekkür ederim. Talişlerde birlik sağlanır mı? Şimdi bizim bildiğimiz kadarıyla talişlerden çok değişik gruplar vardır. Bunlar nasıl birlik sağlar? Yani tarihçi olarak bu ne kadar zamanda talişçiler bir bütün olarak bir davalarına ya da kendi iradeleriyle buluşurlar? Mən onu sizə deyim ki, mən belə sual başa düşdüm ki, talışları alimlər haçandan öyrənirlər? Ümumiyyətlə, talışları öyrənmək əsasən Rusiya, Çar Rusiyası dövründə başlayıb. Kütləvi şəkildə, sistematik şəkildə Çar Rusiyasının dövründə başlanıb. Ancaq ona qədər də Alman alimləri, sonra İngilis alimləri, başqa ölkələrdən də talışları qısa şəkildə öyrənmək. Məsələn, ilk dəfə talışlar haqqında Alman alimi Josef Marquardt erməni tarixini öyrənəndə həm də talışlar haqqında qısa bir orada qeydləri var. Ancaq Rus alimləri isə talışları sistematik şəkildə öyrəniblər. Nəyə görə? Çünki Rusiya böyük dövlətdir. Onlar öz xeyirlərinə görə talışların təbiətini, talışın təbiətini, mədəniyyətini, onların adət-ənənələrini öyrənməklə istəyirdilər ki, talışları Rusiyanın belə deyək, mədəni toplumuna daxil eləsinlər və rusları köçürdüb indiki talışda Rus kəndləri var idi. Hal-hazırda da çox az miqdardadır. Rusları da gəlib talışda otuzdurub, talışların mədəniyyətini onlara da öyrədirlər. Hətta talışların, belə deyək, dulusçuluq,
sonra daş sənətini, digər sonra deməli ağac sənəti ilə bağlı hətta Rus çarizmi həmin ruslara müəyyən maddi maraqlar da, pullar da ayırırdı ki, onlar ondan məşğul olsunlar. Və elə alındı ki, talışlar, deməli ruslar belə deyək ki, məcbur qalıb talışları öyrənirlər. Həm arxeologiyasını öyrənirlər, həm mədəniyyətini öyrənirlər, həm etnografiyasını, həm urbanizasiyanı öyrənirlər, həm onların antropologiyasını öyrənirlər. Həm tarixini öyrənirlər, həm coğrafiyasını öyrənirlər, həm onların deməli paleontologiyasını öyrənirlər və digər sahələri öyrənirlər ki, özləri üçün talışdan mümkün qədər xeyir götürsünlər. Yəni ruslar öyrənmirlər ki, talışların tarixini açsınlar. Onlar öyrənirlər ki, özləri nə qədər çox xeyir götürə bilsinlər ruslar. Yəni onlara belə deyək, çox sağ ol deyək ki, Rus alimlərinə ki, talışların tarixini də bərabər öyrəniblər. Və onunla da biz bilirik ki, talışlar haqqında ilk belə deyək, sistematik əsərlər ruslar yazıblar. Rus alimləri, alman alimləri, düzdür onlar Rus alimləri kimi biz tanıyırıq. Onların içində çox deməli alman alimlərdən. Məsələn, akademik Dorin əslində o almandır. Talışları, zazaları da o öyrənir. Və yaxud Minorski və yaxud deyək akademik Miller talışlarında deməli alimlər talışları öyrənirlər. Ancaq hal-hazırda isə götürək Sovet hökumətinin dövründə 20-ci illərdən ta 30-cu illərin axırlarına qədər, 37-ci illərə qədər deməli talışlar haqqında necə ki indi talışların aktiv şəkildə öz dillərini, öz mədəniyyətini, öz tarixini öyrənirlər və o dövrdə də ikinci belə deyək, ikinci belə valına, ikinci ləpə, ikinci belə bir vəziyyət olub ki, talışlar öz deməli dilini bu dördüncü evet arkadaşımız dəfədir. Çünki Sovet hökuməti dağılandan sonra talış bu evet, arkadaşımızın yayını zayıftır. Buyurun. Evet, yayın dondu. Biraz şeyinin interneti zayıftır. Gamborov kardeşimizin interneti zayıftır. Sen yeniden çık, bir yeniden gir. Biz seni öyle dinleyelim. Evet, yani interneti zayıftır, onun için ikide bir düşür, kusura bakmayın, bizden kaynaklanmıyor, kaldığı yerden oluyor. Tekrar yayınımıza bağlanıyor. Tabii ona daha çok ilginç sorularımız da vardır. Kendisi bir tarihçidir, haklı olarak diyor, ben tarihle ilgilenirim diyor. Ama tarihçiler aynı zamanda diğer sorunları da birlikte yaşıyorlar. Bra, benim sana söyleyeceğim söz, siz tabii tarihçisiniz. Rusya sosyalist dönemde mi tarihçilerin üzerinde baskı var mı? Yoksa bugünkü mü daha çok baskı var? O dönemle bu dönem kıyasladığından Rusya sosyalist dönemde mi tarihçiler rahattı, kültürünü, dilini savunuyordu, bugün mü? Alo? Evet. Alo. Evet, gene düştü. Bekliyoruz. Bekliyoruz. Şimdi tekrar katılacak.
Evet, kardeşimiz düştü. Yeniden yayına katı bağlanıyor. Evet, bağlantı kuruldu tekrar. Bekliyoruz. Evet. Buyurun, dinliyoruz. Kaldığımız yerden devam bıra. Bəli, mən belə başa düşdüm ki, Rusiya dönemində, ümumiyyətlə Sovet dövründə talışlar bu böyük dövlət idi. Baxmayaraq talışların avtonomiyası, dilini biz özümüz məktəbdə öyrənmirdik. Yəni 30-cu illərdən sonra, mən deyirəm ki, mən anadan olanda 60-cı illərdə. Ancaq 1960, evet. Ancaq talış dilində, talış tarixini, talış dilini akademik səviyyədə öyrənirdilər. Rus alimləri də öyrənirdilər. Yəni o mənada bütün dünyada o elmi dövriyədə. Evet, arkadaşımız düşüyor. Bekliyoruz tekrar. Evet, seyircilerin. Talış dilinin eşitsin hani? Eşitiyoruz, evet. Duyuyoruz. Talış dilinin öğrenilmesi elmi dövriyede bütün dünyada gedirdi. Tekce Rusya'da yok, İngiltere'de, Fransa'da gedirdi. Diğer yerlerde gedirdi. Ancak 80-ci illerin axırlarında ise, 90-cı illerin əvvəllərinde ise, belə deyək, kürtəbi şəkildə həm tarixi, həm siyasi arenada əksəriyyət çalışırdı ki, o dövrdə Sovet hökuməti dağılandan sonra hətta tarixi də siyasətə qoşsun. Ancaq tarix siyasətdən siyasətə aiddir, ancaq tam siyasət deyil. Yəni tarixdə siyasətin bəlkə də biri 15% olmalıdır, ideologiyanın 5-10% olmalıdır. Bütün tarix siyaset və yaxud ideologiya deyil. Yəni o mənada 80-90-cı illə 90-cı illərdə tarixin öyrənilməsi daha az gedirdi. Ancaq kütləvi şəkildə gedirdi. Yəni insanların özünü dərk etməsi güclü şəkildə gedirdi. Ancaq tarixin, elmin öyrənilməsi çox zəif gedirdi. Çünki elm özü çox konservativ bir sahədir. Elmi öyrənmək üçün onun bəzi məqamlarını bilmək lazımdır. Hazırlıqlı ora gəlmək lazımdır. O siyasət deyil. Bugün başladın, sabah gəldin hakimiyyətə. Yəni bu mənada Sovet hökumətin dövründə mən hesab edərim ki, fundamental şəkildə talışların tarixi həm də onların dili, mədəniyyəti öyrənilirdi. Nəinki hətta indi. İndi ancaq hal-hazırda talışların tarixi mədəniyyətin öyrənilməsi əsasən belə deyək kürtəbi şəkildə və yaxud entuziazm həvəskarların əlindədir. Profesionalların yox, sənətkarların yox, həvəskarların əlindədir. Yəni bu mənada bu çox da yaxşı deyil. Məsələn, mən çox istədim ki, hal-hazırda bayaq siyasətdən danışdıq, talış siyasətçiləri siyasi təhsil alsınlar, fundamental təhsil alsınlar, siyasi məktəblər keçsinlər, sonra isə siyasətdən məşğul olsunlar. Çünki o siyasətin, belə deyək, sənətkarı olmayanda sadə insanlar, sadə talışlar, sadə zazalar deməli, belə deyək, siyasətin qurbanlarına çox çevirirlər. Mən çox istərdim ki, necə tarixdə həm də siyasətçilər sənətkar kimi fəaliyyət göstərsin. Evet. Dinliyoruz kardeşimizi. Yine düştü. Tekrar bekliyoruz. Evet.
Evet, buyurun kaldığımız yerden. Ha, yani dedim ki talışlar siyasi siyasetçiler talış siyasetçileri gerek siyasi təhsil alsınlar, universitet təhsili və yaxud elmi dərəcə siyasi elmlər üzrə mütəxəssisliyi gərək, onlar elmi dərəcə gərək alsınlar. Sonra siyasətlə daha rahat olur, onlarla daha rahat hesablaşırlar, onlara radikalizm lazım olmayacaq. Onlara daha tez insanlar etibar edərlər, onların yaratdığı partiyalara daha tez gələcəklər və onlar xalqın içində, talışların içində tez öz yerlərini də tapacaqlar. Yəni, o mənada mənim məsləhətim belədir. Hətta mən onu da deyim ki, məsələn, 80-90-cı illərdə hər şair, hər yazıcı, mən şairləri, yazıcıları istəmirəm incitmək və yaxud belə deyək, bütün sahələrin sahibi, artistlər, hamısı başladılar tarixi öyrənməyə və siyasətçilik etmək, siyasətlə məşğul olmağa. Ancaq hər insan öz işi ilə məşğul olmalıdır. Bir işlə məşğul olmaq böyük bir yol keçmək lazımdır. Məsələn, siz, mən bilirəm ki, siz yaxşı aparıcısınız, aparıcılıq mədəniyyətiniz var. Sizdə də bu mədəniyyət bugündən başlamayıb, uzun müddət siz bununla məşğul ola-ola bu bilikləri, bu praktikanı qazanmısınız. Mən buna tam əminəm və ona görə də hesab edirəm ki, hər adam öz işi ilə məşğul olsun. İnsan əgər tarixlə məşğul olanda onun heç olmasa tarixi təhsili olmalıdır, onun arxasında bir məktəb olmalıdır, yəni onun da metodologiyaları var, onu bilmək lazımdır. O mənada mən hesab edirəm ki, mən öz yerindəyəm. Oo, güzel bilgilerin için teşekkür ediyorum. Tabii siz bir tarihçi olarak, Türkler ne zaman bu coğrafyaya geldiler? Yani bu coğrafyada talişler eskiden hakimiyet vardı, başka medeniyetler vardı. Türkler ne zamandan beri geldiler buraya, şimdi ne istiyorlar? Talışlar, mən sizə deyim ki, təqribən 15 min ildir o xalq orada yaşayır. Baxmayaraq, o talış dilində ola bilsin, başqa dildə danışır. Biz o qədim tarixi çox da yaxşı bilmirik. Öyrənməmiş. Baxmayaraq, çünki o tarixi öyrənmək üçün uzun illər lazımdır. Təkcə talış dilini bilmək yox, həm də dildən başqa ayrı-ayrı sahələr də var, öyrənmək lazımdır. Məsələn, DNK analiz var, deməli Qapla Qrupa. Onlar göstərir ki, talışlar təqribən 20-25 min ildir o zonada yaşayırlar. Yəni, talışlar hardansa ora köçməyiblər. Ümumi insanlar 70 min ildir köçüblər. Çünki buzlaq olub dünyada və s. və s. Yəni, o mənada talışlar əzəldən orada yaşayan xalqdır. Baxmayaraq, onlar indiki talış dilində ola bilsin, danışmayıblar. Ancaq indiki şimal talışları isə, məsələn, mənim babalarım isə təqribən 25-26 min ildi orada yaşayıblar. Yəni, o mənada, yəni, bu mənim sözlərimdir, bu Qapla Qrupanın göstərici. Yəni, o bu elm Qapla Qrupanı öyrənən, bu deməli DNK analizi, genetikanı öyrənən elm əsasən kimya, biologiya elmidir. Kimya, biologiya elmi də dəqiq elmdir. Tarix elmi də nə qədər belə elmlərə, dəqiq elmlərə yaxın olsa, tarixin özü də çox o qədər dəqiq olacaq. Ona görə də tarix elmini, tarixi öyrənməklə belə dəqiq elmlərə də yanaşmaq lazımdır. Bunun üçün isə bugün elə mən durdum, sabah tarixçiyəm, bu mümkün deyil. Ona görə də mən onu da deyim ki, talışları öyrənə-öyrənə mən bir neçə elmləri məcburan öyrənməyə başladım. Məsələn, onların biri də lotsiya elmidir. Lotsiya yəni dənizin dibidir. Çünki talışlar hal-hazırda Xəzər dənizinin, Kaspi dənizinin ətrafında yaşayırlar.
uzun çox deməli vaxt olub ki, su həm çəkilib, həm də qalxıb. Talışların tarixi də Xəzər dənizin, Kaspi dənizin lotsiyasından da çox asılıdır. Məsələn, sualtı arxeologiya var, talışların tarixini öyrənməsində çox böyük nailiyyətlər verə biləsi bu elmi sahədir. O sahə qətiyyən öyrənilmir. Təkcə talışlar yox, həm də deyləmlərin, həm də zazaların tarixi bu barədə çox böyük nailiyyətlər verə bilər. Yəni, o mənada hər adam o sahəni öyrənə-öyrənə onu gərək dərinləşdirsin. Nə qədər çox elm sahəsi başqa-başqa elmlərlə əlaqələndirsə, bir o qədər o tarix dəqiq olar, o qədər dürüst olar, o qədər bizə yaxın olar. Çünki, bilirsiniz, məsələn, zazanaları öyrənəndə siz o kitabı oxuyursunuz. Əgər siz o kitabı oxuyanda, tutaq ki, zazaların tarixidir. Özünüzü orada görməyəndə, deməli, o sizin tarixiniz deyil. Və yaxud, mən demirəm zazaların tarixi. Və yaxud, məsələn, Türkiyədə tarix öyrənilir, Türkiyənin tarixi. Əgər zazanın nümayəndəsi o Türkiyənin tarixini oxuyanda, özünü, zazaları orada görməyəndə, deməli, o onun tarixi deyil. Tarixçilər bunu belə qiymətləndirir. Mən çox istərdim ki, zazaların içində də gənc oğlanlar, qızlar zazaların tarixini öyrənsin. Akademik səviyyədə, Avropada, başqa-başqa ölkələrdə oxusunlar və akademik səviyyədə zazaların tarixini də öyrənsinlər. Evet, çox dəyərli bilgilər verdin. 25 bin yıl önce bu coğrafyada yaşayan talişler, 25 bin siz öyle izah ettiniz ki doğrudur, belki daha fazladır. Lotsya, deniz dili dediniz, taliş dili çok eskiye dayanır. Ama ne yazık ki talişler şimdi coğrafyada hakimiyetini kaybetmiş, Türklerin baskısı vardır. Bilirsiniz, mən onun haqqında pan-türkizmi siz nəzərdə tutursunuz. Elə, buyurun. Pan-türkizm, bilirsiniz, bu xəstəlikdir. İnsanlar arasında bu xəstəlikdir. Məsələn, hal-hazırda pandemiya ki var, bu COVID-19. Elə bir xəstəlikdir pan-türkizmdə. Pan-türkizmi əslində o türklərə heç bir xeyri yoxdur. Onlar başa düşməlidir. Pan-türkizmin türklərə heç bir xeyri yoxdur. Əksinə, o xalqı da parçalanmağa aparır. Evet, başqa yayınımıza katılmak isteyen arkadaşlar varsa, özellikle Boris Bey katılmak istiyorsa link gönderdim. Pan-türkizm. Evet, pan-türkizm. Pan-türkizm bu ideya hardan yaranıb? Mən Belarusiya Dövlət Universitetində mən dərs deyirəm, deməli, diplomatlara. Bizim universitetdə 40-a yaxın dövlətlərdən, başqa dövlətlərdən tələbələr var. Almaniyadan var, Türkiyədən var, İrandan var. Var, Liviyadan var, Suriyadan var, Misirdən var, Yemendən var və s. Türkmenistandan var, Özbekistandan var, Rusiyadan var. Mən o tələbələrə deyirəm ki, orada bir deməli mövzu var pan-türkizmdən. Mən bu mövzu mənə yaxındır. Bu ideyanı belə deyək, Anglo-Sakslar, İngilislər yaradıblar vaxtı ilə Osmanlı imperiyasını dağıtmaq üçün.
ideya oradan yaranır. Həmin para lazım, İngilizlərə lazım idi ki, deməli Osmanlı imperiyasını dağıtmak. Və onlar Türkizmi qabağa attılar və başladılar deməli indiki belə deyək Türkiyənin ərazisində hansı ki indi Türkiyə qalır ancaq onda Osmanlı İmperiyası böyük idi. Bütün Ərəblərə məclər siz bir çıkın yeniden girin. Ses kesiliyor çünkü internetiniz zayıftır. Deməli, Türkləşmək evet arkadaşımız interneti zayıftır. Yeniden gelecek bekliyoruz. Evet. Evet kaldığımız yerden devam ediyoruz. Eşidilir. Eşi diyoruz ha. Yani iş diyoruz. Demeli Pan-Türkizm bu tarihine bunun hakkında ben çok danışabilirim. Yani bunun tarihi çok çok derindir. Çok derin maksadlara kulluk edip. Yani o manada Pan-Türkizler başa düşmeliydi ki o ideyanı kim onlara yeridir. Onlar için hiçbir hayri onun yoktu. Pan-Türkizm evet. Ümumiyyatla birleşçilik tövbət edilir. Milletçilik eğer o dövlət həmin o dövlətin belə axırından xəbər verir. Hal-hazırda indi deyək hal ərazisində pan-kurdizm pan-kürdlərin bugün bundan qabağa gedir. İşitiyoruz buyurun ama biraz işitiyoruz ama biraz sıkıntı var şeyinde internetin zayıf tabii devam ediyoruz. Ses şu anda gelmiyor. Evet güzel açıklamaları vardı Pan-Türkizm hakkında hatta Pan-Kürdizm de var dedi. Gambarov Baldadaş ki bu terim yani çok o manada indiki Pan-Türkizm yani hal-hazırda Zazalar da ondan əziyyət çəkir hal-hazırda Azərbaycanda da talişlər əziyyət çəkir evet. Pan-Kürdizm de var. Evet, aynen doğrudur. Alo. Evet. Gambarov'un yayınında bile sıkıntı var. İnterneti zayıftır. Hal hazırda Azerbaycan'da da Pan-Türkizmin demeli yüksek
diye yüksek seviyede agitasyon hem de ne az evet. Gene düştü çünkü yayını zayıf. Umarım yeniden katılır, bekliyoruz. Evet, bir pan türküzüm var. Pan türküzümden etkilenen bir de pan kürdüzüm var. Pan kürdüzüm de aynı şekilde coğrafyada bir tehlike durumuna geliyor. Evet, duyuyor musun bizi? Ona göre de hal hazırda zazalar da, indiki talışlar da Azerbaycan'da pantürkizmden əziyyət çəkir. Təkcə biz çəkmirik, həm də o pantürkizlər özləri də əziyyət çəkirlər. Özlərini də uçuruma aparırlar. Ancaq onlar o savadsızlığın ucbatından başqasının zakazını, başqasının sifarişini yerinə yetirirlər. Yəni o mənada o dövlətçiliyi, o xalqı, onun tarixini uçuruma aparır. O mənada mən ona görə bayaq dedim ki, həm siyasətçilər, həm tarixçilər gərək hökmən, deməli, o sahədə təhsili olmalıdır. O mənada pantürkizmin bir inkişaf mərhələsini də mən sizə deyim, deməli, ruslar onu inkişaf edib. Rus, deməli, belə deyək, hərbi qərargahında pantürkizm, deməli, ona rus dilində deyilir, razrabotat. Onu hazırlayıblar, onun ayrı-ayrı sahələrini hazırlayıblar. Nəyə görə? Çünki vaxtilə Rus çarizmi, Rus imperiyası ingilislərlə öz aralarında dövlətləri bölüblər. Məsələn, belə deyək, indiki Pakistan, Əfqanistan, sonra Hindistan ingilislərin əlində olub. Ancaq Orta Asiya isə Türkmənistan, Özbəkistan, indiki Tacikistan isə Rusiyanın öhdəsində olub. Ona görə də Rusiya bu tərəfdə pantürkizmi inkişaf etdirib, ancaq digər tərəfdən isə ingilislər isə əksinə panirazinizmi orada inkişaf etdirib. Yəni, o mənada bu tarixdə birinci dəfə deyil. Ancaq bu həmişə həmin xalqlara heç vaxtı xeyir gətirməyib. Evet. Evet, başka bir soruya geçebiliriz, mümkün mü? Şimdi Azerbaycan'da Talişçe dilinden eğitim, okullar, üniversiteler var mı? Ben size deyim ki, Azerbaycan'da güya mektevlerde okunur. Ben vaktiyle bir Talış'ta Azerbaycan Respublikası'nda neçe mektev var, onları bir gezmişim. Harda talış dilini öğrenirler, hatta derslerde de iştirak eləmişəm. O sadece olarak belə deyək, hesabat üçün onu yazırlar. Ancak insanların, müəllimlərin öz aktivliyindən asılıdır. Yani hükümet belə deyək, çalışır ki onlandırmasın. Əksinə hal-hazırda Azərbaycanda gedən proseslər nəinki indiki bu pantürkizmlə bağlı olarak çalışırlar ki mümkün həvəsindən irəli gəlir. Müəllimlərin öz həvəsindən
Hatta çalışırlar ki, demeli talış dilini belə deyək, uşaqlara yalandan top verirlər, gedib voleybol və yaxud futbol oynayırlar. Belə hallara da mən özüm rast gəlmişəm. Evet, talişlər bayramlarını özgürcə yapabiliyorlar. Talış dilinin öyrənilməsi, talış dili dərsini bədən tərbiyə müəlliminə talış bayrağından söhbətim. Evet, buyurun. Bilirsiniz, mən düzü bu mövzu ilə, mən talış bayrağı mövzusu ilə düzü maraqlanmamışam, mən sizə açıq deyim. Ancaq bu haqda mən növbəti dəfə danışa bilərəm. Çünki hal-hazırda ki, indiki talış bayrağı ki deyilir, Duyamıyoruz. Güzel bir açıklama olacaktı bu konuda ilk defa. Evet, bunu tekrarlarsanız güzel olur. Biz duymadık, bu bayrakla ilgili yeniden tekrarlarsanız güzel olur. Yani da bekliyoruz. Bu gördüğünüz ekranda görünen bayrak Taliş halkın bayrağıdır. Taliş ulusal hükümeti bu bayrağı sürekli kullanıyor. Bilirsiniz. Evet, Taliş bayrağı hakkında ümumiyyətlə indiki Taliş bayrağı düzü mən ondan maraqlanmamışam. O nə məna, nə rəms verir. Əgər lan sizə danışa bilərəm, ancaq mən ki, tək ayrı bayraqlar da olub, məsələn, qırmızı bayraq, ümumiyyətlə, talışlar qırmızı rəngi sevirlər. Talışlar xürəmlər dövründə, Babəkin bayrağı qırmızı rəngdə olub. Sasanilərin dövründə qırmızı rəngdə svastika deməli, şəklində olub. Talışların, məsələn, media dövründə və yaxud talışların səfəvilər dövründə o dövrdə bayraqlar da talışlar öz bayrağı kimi qəbul edirlər. Çünki o dövrdə siyasi arenada, siyasi şəraitdə talışlar aktiv iştirak ediblər. Yəni ki, o bayraqların da işlənilməsində talışların da rolu olur. Düzü mən bu bayraq haqqında məndə dəqiq məlumat yoxdur. Peki 1700 yıllarda 17. yüzyılda bir Taliş hanlığı vardı. Ben hesap edirəm ki talışlara təkcə bu bayrağ yox, talışı haqqında bir de ayrı cür olub. Ümumiyyətlə mən sizə deyim ki Taliş hanlığı təqribən bir 200 il 1840-cı ilə qədər rəsmi olaraq olub. O təqribən sonra alandan sonra öz bayrağı bəli olub. Ancaq ki onun gerbində deməli talışda olan bir evet, Baldadaş'ın yayınında sorun pelengi sonra bu ilan şekli bir de heyvan şəkli olub. Bu olmaq
Beni eşidirsiniz siz. Eşidiyoruz evet. Seni güzel eşidiyoruz. Eşidiyoruz evet. Buyurun devam edin. Alo. Talışların ayrı bayrakları da olup. Ancak o seste kesilmeler oluyor. Evet buyurun dinliyoruz. Herhalde ses geliyor şu anda. Ben bayrak hakkında büyük bir informasyon yoktu. Ben bu kadar danışabilirim. Peki çok teşekkür ederim. Gene bir mesaj vardır. Onu ekrana getireyim. Siz okuyunuz. Mümkün mü? Mesaj ekranda. Ben düzü okuyabilmirim onu. Çok kırda yazılıp. Evet, çok meraklıdır. Siz Taliş tarihçisi kimi danışarak Taliş bayrağı hakkında malumatsız olduğunu diyorsunuz. Bilirsiniz, nöbeti defa ben onun hakkında danışabilirim. Ben sadece olarak istemiyorum o belə deyək bilmədiyim şeyləri danışım. Mən belə şeyə öyrəşməmişəm. Peki. Çox təşəkkür edirəm. Evet. Peki, biraz da Zazalar haqqında konuşalım. Talişlər haqqında güzel məlumat verdiniz, güzel bilgilər verdiniz. Talişlərlə Zazaların bir-birinə bənzər yanları nələrdir tarixçi olaraq? Yani şimdi tabii bazı tarihçiler Talişlerle Zazaların kardeş olduğunu söylüyorlar ki bu doğrudur. İşte bunun dil benzerliği var, bazen kültürel değerler, anneanneleri var. İşte bu Midya'dan gitme durumu var. Bu konuya biraz açıklık getirir misiniz? Zazalar ve Talişlerin birbirine benzer yanları ve kardeşliği nereden kaynaklanıyor? Deməli, belə deyək, Talışlar bir də Zazalar, əgər biz götürək əsasən, mən çox istərdim ki, cavan uşaqlar ümumiyyətlə tarixlə məşğul olsunlar. Çünki bu əsərləri ki, mən deyəcəyəm, mən özüm də onları görməmişəm. Ancaq onlar haqqında yazılanları mən oxumuşam. Mən çox istərdim ki, həmin əsərləri öyrənib sonra bu haqda danışım. Məsələn, bu Talışlarla Zazaların eyni xalq olduğu deməli 8 bir də 13-cü əsrlərdə 8 deməli 9 10 11 12 13 500 il bu xalqlar bu Zazalar bir də Talışlar bütün dünyada ideologiya sahibi olublar. Bayaq mən o ölkələri saydım. Həmin bütün şiizmi, şiəliyi bütün dünyaya yayılanlar, talışlar, zazalar, gilanlar, mazandıranlar olub. Yəni o mənada mən də çox bilmək istərdim ki, hal-hazırda Türkiyədə zazalar hansı məhzəbə qulluq edirlər, hansı məhzəbdir onlarda? Evet, şimdi tabii Türkiye'deki zazalar iki kola ayrılıyor. 1500 yıllarına kadar Zazalar hepsi Alevi olarak biliniyor. Daha sonra Kürt İdrisi Bitlisi ile Yavuz Sultan Selim Osmanlı Padişahı Zazalara karşı bir ittifak kuruyorlar. Zazaları katliam yapıyorlar. Büyük bir kesimi de sürgüne gidiyor. Bu güneye doğru sürgüne giden Diyarbakır tarafı diğer bölgelere orada Araplarla komşulaşıyor.
ve burada İslam'a geçiş yapıyorlar. Yani Alevilikten İslam oluyor. Ama bu Türkiye'deki Alevi toplumda ulaş diğerliği kabul edilir. Yoksa Sünniliği. Şimdi bir kesimi Sünniliği kabul ediyor. Bahsettiğim göç eden gidenlerin belirli bir kesimi Sünnileşmişler. Ama ben Dersim'den, Erzincan'dan, Koçgiri'den bu ya da işte diyelim Erzurum'da bu bölgede yerinde kalanlar birinci derecede bunlar Alevi inancını taşımaya devam ediyorlar. İki tane mezhep vardır tabii bunların arası Sünni Alevi olarak ama özü ikisi birdir, kardeş olarak birdir. Birbirinden sonra devletin baskısı, birbirine yabancılaştırılmasıyla bu durum gündeme gelmiş. Evet. Tabii Talişlerdeki durumu bilemiyoruz. Talişler. Ben başa düşüyorum. Çok sağ olun. Minnettarım. Sağ olun. Biz bilmeliyiz ki biz Talışlar, Zazalar, Mazandranlar, Gilekler, Gurganlar, biz bütün dünyaya Şialiyi biz yaymışız. Hatta Oman'da, indiki Yemen'de, sonra Bahreyn'de, sonra Saudi Arabistan'da ümumiyyətle belə deyək Şialiyi mən o mənada deyirəm ki, yəni ona bir o dövrdə deyiblər İsmailizm, İsmaililər. Yəni o mənada bizim eyni tariximiz var. Eyni tariximiz. Bu 500 ildə həmin o 500 il deməli Ərəblər müsəlmançılığı yayanda Ərəblər sonra zəifləşiblər. Daha doğrusu Ərəblər İranı da işğal ediblər və zəifləyəndən sonra Türklər, Səlcuqlar gəlməmiş həmin o 500 il ərzində deməli bu təriqət, bu ideya İsmaililər dövləti böyük bir dövlət yaradıblar. Onlar yaradıblar və o təriqəti, o ideologiyanı yayıblar. Yəni bizim eyni mədəniyyətimiz, eyni ideologiyamız, eyni dinimiz oradan başlanır. Təqribən 8-ci əsrin axırlarından. Və ta Manqollar bir də deməli Səlcuqlar gələndən sonra onlar məcbur olublar öz deməli təriqətlərini, öz İsmaili, öz ideologiyanı gizlətsinlər. Və ona görə də bütün dünyada mən bayaq ad çəkdim. Həmin dövlətlərdə dünyanın təqribən hətta Misirdə onların böyük təsiri olub. Adətən çalışıblar dağlara çəkilsinlər və yüksəkliklərdə oturub deməli düşmənlərdən özünü qorusunlar. Çünki onların ideologiyası həm ərəblər üçün sərf eləməyib, həm türklər üçün sərf eləməyib, həm də digər xalqlar. Çünki onlar özlərində belə deyək, İrançılığı, İran mədəniyyətini, İran dinini baxmayaraq müsəlmançılıq idi, ancaq onlar zərdüştliyə daha meyl edirdilər. Yəni o mənada başqa xalqlar, hətta türklər də, səlcuqlar da, manqullar da onları sevmirdi o mənada. Ona görə də onların çoxları indiki zazalar da onların içində çalışırdılar o öz dinini, öz inancını gizlətsinlər və bu haqda açıq deməsinlər. O mənada indi də Türkiyənin ərazisində də yəqin ki, tam belə deyək, imkanları yoxdur ki, özünü büruzə versinlər. Çünki mən bildiyimə görə Zazalar gələk daha çox Zərdüşt dininə meyilli olsunlar. Zərdüşt adət-ənələrinə, Avesta adət-ənələrinə daha yaxın olsunlar. Nəinki türklərin. Çünki keçən səfər hətta yoldaşların biri ilə bir söhbət elədik ki, müsəlmançılıq deyəndə Zazaların içində bu yəni türk
Türk demektir, Türkçülük demektir. O manada məzələ müsəlmançılığın yayılmasına Ruslar demişken bula qədər ya, ona əsasən Türk dili də, Türk mədəniyyəti də, Türkçülük də, Türk dili də müsəlmançılığla çox geniş yayıldı. Ona görə də həmin bu İran xalqları, Zazalar da, indiki Talışlar da, digər xalqlar da, keçmiş Azəri dili də məhz ona görə itib çox az şəkildə hal-hazırda gəlib bizə çatıb. Çok teşekkür ederim bilgiler için. Şimdi Zazalar'ın ilk tarihi kitabını yazan Vedat Kaymal'ın bir kitabı var. Zazalar genel olarak dağlık alanlarda yaşıyorlar. Zazalara Sarp kayaların Sarp insanları deniyor, sert insanları deniliyor. Zazalar en çok hayvan olarak da keçiyi severler, ağaç olarak meşeyi severler. Bu karakterize edilmiş. Zazaların toprakları aynı Talişler gibi geçmişten çok geniş bir coğrafyaydı. Türkler buraları işgal ettiler. Buraya Türkiye dediler. Zaza toprağı hiçbir zaman Türkiye değildir. Zazalar kendi topraklarında yaşıyor. Ben bir dakikalık o kitabı tanıtmak amacıyla onu ekrana getireyim. Sohbetimize devam ediyor. Siz de bir su içebilirsiniz. Sizi çok yordum. Şöyle diyelim yani şimdi Zazalar dağlık alanlarda yaşadıkları için çok büyük baskı, çok büyük katliam görmüşler. Bunun için de şehirleşmeye geç başlamışlar son yüzyılda. Bu konuda yeterince kitapları, gazeteleri, tarihleri olmamış. Ama 1980'de Paris'teki Zazar Rönesans'ın ilk defa Zazalar adına bir dergimiz çıktı. Daha sonra birçok dergiler. En şeyi de yakın tarihte de ilk defa bir Zaza tarihini yazan bir arkadaşımız Vedat Kaymak. O kitap sizin elinize geçti mi? Yani Zazaların ilk defa bir Zaza tarafından Zaza tarihinin yazılması şeyde Fransızca'da Vedat Kaymak Fransızca yazdı. Türkçesini de Ayhan Varan Türkçe'ye çevirdi. Bu kitap 7 dilde şu anda yayınlandı. Eğer sizde yoksa adresi yazın, biz size onu göndereceğiz. Yani Zazaların tarihini bir Zaza yazardan, bir Zaza tarihinden değerlendirmek daha önemli bir bilgidir. Tabii başka Zazalarla ilgili Vedat Kaymal'ın kitabından sonra birkaç kitap daha da yayınlandı. Sümerlerden günümüze Mazaza'ya Hüseyin Duman bir Zaza tarihini yeni yazdı Vedat Kaymal'ın kitabından sonra. Bir de bizim tarihçi bir arkadaşımız var. Bünyamin Yıldız da bu tarih kitabını bitirmek üzere. Bir tarih kitabı da o yazıyor. Umarım bundan sonra çok insanlar, Zaza insanları kendi tarihlerini kendileri yazıyorlar. Zaza Halk Tarihi'nin ikinci kitabı çıktı. Vedat Kaymak tarafından bir kez daha kaleme alınan Zaza Halk Tarihi kitabı siz sevgili okurlarıyla şimdi de Türkçe olarak buluşuyor. Saygıdeğer okuyucularım, ben sadece kaybolan Zaza tarihi hakkında bir ilgi başlattım. Umudum odur ki benden sonrakiler bu mirasa sahip çıkarlar. Vedat Kaymak. Evet, Gamborov arkadaşımız gelene kadar bir de Zaza müzik. Evet, geldi arkadaşımız. Değerli Gamborov kardeşim, tabii bir de kitabı tanıtmak için böyle araya girdi. Kusura bakma tabii. Bu kitabı siz okudunuz mu? Yani Zazalarla ilgili en geniş bilgiler ve doğru bilgiler bu kitaptadır. Elinize geçti mi bu kitap? Deməli bu kitab haqqında məndə o kitab var, indi istədim götürüm, göstərim. Allah ona can sağlığı versin. Vedat bəy mənə göndərmişdi. Ancaq bilirsiniz, gərək
Bir var ki, həvəskar tarixi yazdın. Bayağı elə onun haqqında dedin. Bir də var ki, sənətkar tarixçi yazdın. Yəni, o kitabın çıxması çox gözəldir, çox yaxşıdır. Ancaq onu gərək akademik səviyyədə, onu dərinləşdirmək lazımdır. Onunla orada qalmaq ehtiyac yoxdur. Onu genişləndirmək lazımdır. Onu öyrənmək lazımdır və dəqiqləşdirmək lazımdır. Çünki o mənada o birinci, belə deyək, birinci quşdur, uçur. Yəni, birinci həmişə çətin olur. Ona görə də o mənada o böyük iş görüb. Ancaq onu akademik səviyyədə, məktəbdə, elm dövriyyəsində öyrənməyə hələ çox var. Çox işlər qabaqda var. Məsələn, mən sizə onu deyim ki, deməli, Zazaların tarixin öyrənilməsində ilk dəfə Alman alimləri öyrənib. Məsələn, belə bir alim var, deməli, Rus alimi Minorski, Vladimir Minorski və yaxud Alman alimi Karl Hadan. O kitapta bunlardan bahsetmiş, yani kaynak göstermiş. Bilirəm. Yani onları oxuya-oxuya, onlar elə bil ki, əlifbadır. Bu əsərləri öyrənə-öyrənə, sonra isə belə deyək, səhra materialları yığmaz lazımdır. Arxeoloji materiallar yığmaq lazımdır. Hər elmin deməli öyrənilməsində öz metodologiyası var. Həmin o metodologiyaya, həmin o metodlara deməli dərinləşdirmək lazımdır. Yəni o mənada bəli, o belə deyək, birinci pioner kitabdır. Ancaq onu öyrənmək lazımdır. Ona minnətdar bütün zazalar, talışlarlar da minnətdar olmalıdır ki, bütün öz fikirləri ona nə aid, nə bildikləri, biliyi var orada cəmləşdirib. O mənada çox dəyərli materialdır. Həm də dəyərli, o mənada dəyərli kitabdır ki, o özü zaza dilini bilir. Zaza dilini bilməklə zaza dilini analiz etmək o çox böyük belə deyək qiymət o çox böyük qiymət qiyməti var o mənada. Yəni o mənada əlbəttə çox yaxşıdır. Nəinki zaza dilində, türk dilində, ingilis dilində, fransız dillərində onu çap edib, o böyük şeydir. Ancaq onu inkişaf elətdirmək lazımdır. Peki, mən çox istərdim ki, cavan zazalar onu tarixlə məşğul olsun və onu genişləndirsinlər. Evet, çox təşəkkür edərim. Peki, Qambarovun zazalarla ilgili bir tarix kitabı da olacaq mı? Mənim kitabım? Evet, siz böyle bir kitap, böyle zazalarla ilgili bir tarih kitabı düşünüyor musunuz? Düzü, ben çoktandır, bir 30 yıldır yazıram. Tarihi yazmak çok çok çetin işti. Yaza yaza da problemler, demeli faktlar... öyrənilməyən sahələr daha çox, daha artır. Yəni, o mənada heç olmasa, belə deyək, talışlarda belə deyək, xudmani heç olmasa, balaca bir kitab mən bəli yazmaq istəyirəm. Evet, yəni sizdən böyle şey... Təqribən mən sizə deyim ki... Buyurun. Təqribən mən sizə deyim ki, talışlar haqqında təqribən bir iki tom, təqribən bir 1000-1500 səhifə kitab yazmaq olar hal-hazırda olan bu materiallara əsasən. 2 və yaxud 3 cildə kitab yazmaq olar. Bəli, materiallar olar var indi.
Ancak onları aydınlaştırmak lazımdır. Bazı şeyleri öğrenmek lazımdır. Şimdi tabii zazalar dünyanın sahipsiz çiçeklerinden biridir. Yani bu zaza bahçesine bir yabancıların ilgi göstermesi için sizden de böyle bir bu konuyu yakında vakıf oluyorsunuz. Yavaş yavaş da olsa birbirimizi daha iyi tanımaya çalışıyoruz. Sizin dilinizden bir kitabın yazılması zaza davasını, zaza toplumunu daha çok hareketlendirir, daha çok bilgilendirir diyelim. Bəli, biz düzü mən sizə deyim ki, mən keçən səfər dediyim zazalar haqqında mən ilk dəfə təqribən bir 15-17 ildir oxuyuram, öyrənirəm, ancaq onlar haqqında materiallar çox azdır. Hətta mən keçən səfər sizə dedim ki, mən Zazastana da gəlmişdim, indiki evet. Türkiyənin ərazisində. Çünki mən alimler vardı bayağı mənki dediğim Minorski onun hakkında yazır ki bəs talışlarla qohum xaldı onların dili de birbirinden oxşuyur yani o mənada bəli mən olmuşam deməli Elazığ'da olmuşam Bingöl'de, Diyarbakır'da Dersim'de sonra İndi yavaş yavaş yadımdan çıxır. Mən o zonada çox yerlərdə olmuşam. Ancaq təəssüf olsun ki, o dövrdə siyasi vəziyyət çox çətin olduğuna görə mən çox az material yığa bildim. Həm də mənim tanışlarım, zazalar yox olmadığına görə mən çox az material yığdım. İnşallah mən istəyirəm ki, Zazastana hökmən gəlim və orada bəzi problemleri öğrenmek istiyorum. Bazı o incelikler ki var, onları açmak, öğrenmek istiyorum. Hem dil cihetten, hem medeniyet cihetten, hem tarihiyet cihetten, hem dil cihetten. Çünkü meseleler, problemler haddinden artık çoktu. Çok suallar var ki, hansı ki ben onlara cevap tapmıram. Onlara cevap ancak Zazastanı öğrenmekle, gezmekle, o zazalarla danışmakla onları öğrenmek olar. Peki yurt dışından bir zazalarla ilgili bu pandemiden sonra bir panel olsa bu Avrupa'da katılma şansınız var mı? Katılabilir misiniz? Yani biz sizi görmek isteriz yakında en azından. Avrupa'da da çok zaza insanı var yani. Bir de zahmet olsa tekrar edin. Dedim ki bu virüsten sonra, pandemiden sonra Avrupa'da bir zaza paneli olursa, yani düşünüyoruz böyle bir panel, bu panele katılabilir misiniz? Bu imkanlar var mı? Bilirsiniz, ümumiyyatla Avrupa'da zazaların cemiyet yaratılması, ben eşitmiştim Almanya'da, Fransa'da, diğer ülkelerde. Çünkü zazalar Türkiye'nin özünde çok da aktiflik edebilmirdiler. O manada hemişe böyle olup, demeli başka ülkelerde hemin halkların nümayendeleri daha çok iş görebilirler. Neinki böyle diyecek zazalar Türkiye'de. Çünkü orada siyasi vəziyyətle əlaqədar olarak, demokratiya ilə əlaqədar olarak Türkiye'nin ərazisində imkanlar çok azdır. Ona göre de zazalar hakkında hem kitap yazmak, hem de medeniyeti, tarixi inkişaf etdirmek məsuliyyeti əsasən Avropada, Amerikada, diğer ülkelerde olan zazaların üstüne düşür. Eyni zamanda da talışların Rusya'da, Ukrayna'da, Belarusya'da başka ülkelerde olanların aktivistlerin üstüne düşür. Onlar çok iş görebilirler. Neyin ki indiki Azerbaycan Respublikası'nda veyahut Talıştan'da veyahut Zazastan'da.
Evet, sizin bize soracağınız soru var. 2 saat oldu yayın yapıyoruz. Güzel bir yayın oldu. Sizin soracağınız ya da öğrenmek istediğiniz bir soru olursa biz de şeyimiz dahilinde cevap vereceğiz. Hep soruları bir sorduk. Siz soracağınız bir soru var mı? Başa düştün mü? Alo? Alo? Duyuyor musun beni? Eşliyorum sizi. Şimdi soruları bir sorduk. Eşliyorum deyin. Ha, sizin bir sorunuz var mı Zazalar hakkında ya da gelişmelerle ilgili? Yok, ben eşitmiyorum. Ha, eşitmemiş. Evet, son mesajını alalım o zaman. Hani yayında biraz sıkıntı var zannedersem. Başka anlatmak istediğin bir soru var mı? Bir konu, bir soru. Benim başka... sözüm o. Buyurun. Sözüm o oldu bir de ki hem talışlara hem de zazalara öz tarihini, öz dilini öğrenmelidiler. Bak. Evde onlara hiç kim qadağan etmir, danışmalıdırlar ve genişlendirmelidirlər. Bundan utanmamalıdırlar. Evet, bizim yayınımıza katıldığınız için size çok çok teşekkür ederim. İleri bir zamanda gene yeniden sizi konuk edineceğiz. Sağ olun, var olun. Hoşça kalın, hürmetler sunuyorum. Çok sağ olun, minnettarım. Ahırda istedim talışca ben bir iki kelime deyim. Buyurun. Hem zazan, hemen tuluşun. İşte... Oşta niyetik o, oşta zazatik o, oşta tuluşatik o, utamış ne bun? Ay umutun, oşta bağlanan umutun, oşta kadan kapıcanın. Ömi başıma tövsiyem korda, insün çakta, oşta zövünü, başta milleti, başta hüni, başta halgi nezbiyada. Ahtan avşta guru reis korda, av ahtan oşta arkayı neyiz korda. Bayan hürmet ve bedan. Vespo Mimayen'e sağ olun, var olun. Biz de size çok teşekkür ederiz. Tekrar ileride yeniden canlı yayınlarımıza sizi davet ederiz. Sağ olun, var olun. Çok sağ olun. Minnettarım size de. Hıdunü minam.